Salam əziz valideynlər. Bugün biz savad təliminə hazırlıq və nitq inkişafı məşğələsi ilə başlayırıq. Valideynlərə müraciət edirəm, çünki bu məşğələdə uşağınıza sizin dəstəyiniz çox vacibdir. Savad təliminə hazırlıq və nitq inkişafı məşğələsi xüsusi əhəmiyyətə malikdir. Məlum olduğu kimi, savad təlimi 3 dövrə ayrılır. Əlifba təliminə hazırlıq dövrü bu birinci dövrdür. Əlifba təlimin dövrü bu ikinci dövrdür və əlifba təlimindən sonrakı dövr, üçüncü dövr. Birinci dövrdə, yəni əlifba təliminə hazırlıq dövrü oxu texnikasının və yazı texnikasının mənimsənilməsinə hazırlıq üzrə işdir. Və məktəbə hazırlıq qrupunda da biz bu işlə məşğuluq. Məktəbə hazırlaşırıq kitabında oxuyaq və yazaq bölməsi vardır. Və biz bu başlıqlı bölmə materialları əsasında uşaqlarla hərflərin böyük və kiçik çap formasını öyrənir, öyrənilmiş hərfin və sadə sözlərin oxunması üzrə iş aparırıq. Əziz valideynlər, uşaqlar hərfləməklə, hecalamaqla sözü oxumaqda çətinlik çəkirlər. Bu, səmərəli deyil. Bu yaşlı uşaqlar, yəni 5 yaşlı uşaqlar üçün hərif, səs, hecə anlayışı gəliz və anlaşılmazdır. Uşaqlara sözü tam göstərmək lazımdır. Uşaqlar sözü tam görməli, sözü şəkil kimi yadda saxlamalıdır. Bu onlar üçün daha asandır. Bəlkə özünüz də fikir vermişsiniz ki, uşaqlar ayrı-ayrılıqda hərfi tanıyır, amma onları birləşdirdikdə onu hecalamaqda çətinlik çəkirlər. Səsləri birləşdirə bilmirlər. Məsələn, A, N hərfini tanıyırlar, amma onları yanaşı qoyanda an hecasını və ya na hecasını oxuya bilmirlər. Amma diqqət edin, siz uşağa öyrətməmisiniz, o telefon nömrəsini və kimdən zəng gəldiyini bilir, düzdürmü? İstədiyi nömrəyə şəkil, mesaj göndərir və ya kompüterdə qovluğa girib istədiyi cizgi filmini tapır. Bu niyə baş verir? Hecalamaq və ya hərfləmək özü-özlüyündə uşaq üçün heç bir məna kəsb etmir. Uşaq hecada sözü tanımır. Uşaq göz yaddaşına söykənərsə və baş verəcək ümumi prosesdən xəbəri varsa, o zaman sözü oxuya bilir. Yəni, uşaq tam şəkli bilməlidir. Daha sadə desəm, uşaq sözü tanıyırsa oxuyacaqdır. Məsələn, uşağın artıq yadındadır ki, hər dəfə telefonda məhz bu işarədən ibarət kombinasiya çıxanda telefondan atasının səsi gələcək. Və ya o görür ki, hər dəfə anası kompüterda ona cizgi filmini qoyanda məhz bu işarəli qovluğu vurur və ya məhz bu işarəli saytın üzərinə vurur. Və uşaq müstəqil olanda, yanında valideynləri olmayanda həmin işarəni gördükdə ardınca nə baş verəcəyini artıq anlayır. Və buna görə də uşaq gördüyü işarələri tanıyır. Və ya başqa bir misal çəkim. Böyüklər belə, yəni biz belə, puzzle yığmaq üçün əvvəlcə bütöv bir şəklinə baxırıq. Bütöv şəklə baxdıqdan sonra bizə puzzle-ın detallarını tanımaq və tapmaq asandır. Uşaqlar üçün də hərif və səslər puzzle-ın detallarıdır. Əvvəlcə onlara bütün sözü göstərmək lazımdır və qeyd edim ki, sözün yanında o sözü açan şəkil də olsa çox gözəl olar və uşaqlar üçün bu lazımdır. Onda uşaqlar sözləri öyrənəcəklər, bütöv halda öyrənəcəklər və onlar elə yadında saxlayacaqlar. Xeyli sonra uşaqlar səs və hərfin fərqini anlayacaqlar. Sözün səslərin kombinasiyasından düzəldiyini və cümlənin sözlərdən ibarət olduğunu dərk edəcəklər. Bu yaşda daha yaşa uyğun praktik bacarıqların öyrənilməsinə fikir vermək lazımdır. Çünki uşaq hər yeni bacarığı ilə öyrənmək həvəsini artırır və inkişaf edir. Buna görə də sizinlə uşaqlarda oxumaq bacarığını formalaşdıran bir neçə sadə pedaqoji üsulları bölüşmək istəyirəm. Uşaqlara bir hecalı və tez-tez rast gələn sözləri tam şəkildə göstərin. Uşaqlar sadə sözləri hərfləmədən və hecalamadan yadında saxlayacaqlar. Bu, gələcəkdə sürətli oxumasına kömək edəcəkdir. Sözlərin uşaqların yadında qalması üçün uşaq həmin söz ilə mütəmadi rastlaşmalı və ən əsası bu söz ona maraqlı gəlməlidir və ona lazım olmalıdır. Buna görə də uşağı ilk növbədə öz adının yazılışı ilə tanış etmək lazımdır.
öz adını hər dəfə lövhədə, qumda, karandaşda yazmağa təşviq edin. Adətən uşaqlar həvəslə öz adını öyrənir və yazılışını yamsılayaraq çizir. Məsələn, bugünkü məşğələdə onlar bir neçə qısa söz öyrənəcəklər. O sözləri görünən yerdə qoyun və tez-tez uşağın o sözlərə müraciət etməsini təşkil edin. Başqa üsul da uşaqları oxumaq vərdişini formalaşdırır. Əgər uşağı əhatə edən mühitdə kitab oxumaq vərdişi varsa və təbliğ olunursa, belə uşaqlar oxumağa tez başlayır. Bu mühiti necə yaratmaq olar? 5 yaşlı uşaqlar nağılı çox sevirlər. Onlara kitabdan nağılı oxuyun və bu uşaqları oxumaq həvəsini yaradacaqdır. Siz bir müddətdən sonra bu yaşlı uşaqların, yəni 5 yaşlı uşaqların kitabı götürüb, barmağını hərflərin üzərinə qoyub nağılı danışdığını görəcəksiniz. Bu, çox yaxşı siqnaldır. Bu, o göstərir ki, uşaqda oxumaq həvəsi yaranmışdır. Eyni zamanda məşğələdə öyrəndiyi sözləri də kitabda onlar gördükdə tanıyacaqlar və üzərindən oxuyacaqlar. Bu yanaşmanı bəzi kompüter oyunlarında da istifadə etmək olar. İndi isə gəlin məşğələmizə başlayaq və bizə rəngli karandaşlar məktəbə hazırlaşırıb kitabı lazımdır. Salam, əziz dostlar. Biz bugün savad təliminə hazırlıq və nitq inkişafı məşğələsinə başlayırıq. Dostlar, yadınızda biz keçən məşğələmizdə ailə haqqında danışmışdıq. Ailəmizin üzvlərinə ata aiddir, ana aiddir və başqa ailə üzvlərimiz də var. Dostlar, mən istərdim siz bir məqama fikir verin. Siz burada ananın şəklini görürsünüz və ana sözü görürsünüz. Ana. Gəlin birlikdə təkrarlayaq. Ana. İndi isə bu şəklə baxırıq. Burada ata göstərilib və ata sözü yazılıb. Ata. Uşaqlar, gəlin birlikdə deyək. Ata. Fikir verək. Ata sözü ilə ana sözündə hansı oxşarlığı görürsünüz? Baxın. A-na. İndi isə ata sözünü qeyd edək. A-ta. Dostlar, ana və ata sözləri A səsi ilə başlayır. Ata, ana. A səsi ilə də bitir. Gördüyünüz bu hərif A-dır. Bu böyük A-dır. Bu isə kiçik A-dır. Böyük A-nın yazılışı belədir. A, almanın içində yazılıb. Diqqət edin, alma. Bu hansı səslə başlayır? Alma, bəli. Bu da A səsi ilə başlayır. Alma. A səsi ilə başlayır və A səsi ilə bitir. Dostlar, istəyirsiniz, yadınıza salın. A hərfi ilə başlayan hansı bir də heyvan adları bilirsiniz, məsələn? Mən 5-ə qədər sayıram, siz fikirləşin. Məsələn, aslan. Aslan. Böyük A, kiçik A. Ayı. Böyük A, kiçik A. Arı. Böyük A, kiçik A. Dostlar, siz bilirsiniz, Azərbaycan sözü də A səsi ilə başlayır. İndi isə gəlin kitabımızı açaq və A hərfinlə tanış olaq. Baxaq, səhifəmizə baxaq və biz görürük ki, burada yuxarı hissədə A səsi ilə başlayan sözlər vardır. Məsələn, armud, ağac, ayaq, ay, arı, ayı. Gəlin A-nı rəngləyək. Xəttdən çıxmamağa çalışırıq. Siz karandaşlarınızla rəngləyirsiniz. Afərin uşaqlar. İndi isə qələmi əlimizə götürürük və A hərfinin üzərindən keçirik.
Mən aşağıdan yuxarı getdim. Qələmi lövhədən çəkmədən aşağı düz getdim və ortadan xətt çəkdim. Dostlar, gəlin baxaq görək. Aşağıda göstərilən şəkillərin hamısı mı A səsi ilə başlayır? Baxaq, burada arı şəkli vardır. Arı, siz mənimlə birlikdə təkrar edin. Arı, hə, arı A səsi ilə başlayır. Nərdivan, nərdivan A səsi ilə başlayır mı? Hı? Əlbəttə yox. Nərdivan A səsi ilə başlamadığından onun üzərinə biz xətt çəkmirik. Ay. Birlikdə təkrar edək. Ay. Əlbəttə. Ay A səsi ilə başlayır. Yaxşı, diqqətli olun. Nar. Burada N hər səsi ilə başladığından bunun üzərindən də xətt çəkmirik. Armud. Birlikdə deyək. Armud. Armud A səsi ilə başlayır və biz onun üzərindən xətt çəkirik. Və ayı. Artıq biz bilirik ki, ayı da A səsi ilə başlayır. Afərin uşaqlar. İndi isə diqqətlə yuxarıya baxın. Arı sözünün yazılışına baxın. Yadınızda saxlamağa çalışın. Ayı sözünün yazılışına baxın. Və onu yadında saxlamağa çalışın. Biz A, böyük A-nın üzərindən keçəcəyik və biz bilirik ki, arı, ayı A səsi ilə başlayır. Necə keçirik? Aşağıdan yuxarı düz gedirik və aşağı düşürük, sonra xətt çəkirik. Bu minvanla siz bütün A-nın üzərindən keçin. Gəlin aşağıya baxaq. Burada biz ayı görürük və arı görürük. Dostlar, sizcə sarı rəngdə olan dairədə hansı səs olmalıdır? Bəli, A səsi ilə başlayır. Ayı A səsi ilə başlayır. Bəli, burada da arı A səsi ilə başlayır. Yəni, sarı dairənin içində A səsi olmalıdır. Dostlar, gəlin bu tapşırıqa baxaq. Bu tapşırıqda bizdən nə istəyirlər? Bu tapşırıqda bizdən istəyirlər ki, biz əvvəlcə böyük A-nı tapaq və qırmızı rəngdə dairələyək. Gəlin birlikdə edək. Məsələn, mən baxıram, burada, buradadır böyük A. Sonra harada var böyük A? Burada var böyük A. Sonra harada var? 1, 2, 2-ci bağdamada da, dairədə də böyük A var. Diqqətli olun uşaqlar. Harda sonra A var? Bəlkə bitdi A, böyük A-lar. Baxaq, burada da böyük A var və məncə sonuncunu mən tapdım. Sizcə hardadır böyük A? Bəli. Bir də bax burada. Böyük A vardı. Afərin uşaqlar. Dostlar, indi isə biz kiçik A-nı tapmalıyıq. Kiçik A-nı tapmaq üçün çox diqqətli olmaq lazımdır. Baxaq, hardadır sizcə? Mən birini tapdım. Diqqətlə baxın. Bəli, burada da var. Sonuncu, burada da var. Sonuncu deyil uşaqlar. Yenə var. Dostlar, bax, burada da mən A görürəm. Sizcə bitdi kiçik A? Baxaq, diqqətlə baxın. Bəli, burada da kiçik A yazılmışdı. Afərin dostlar. İndi isə gəlin plastilinlə böyük A və kiçik A hərfini düzəldək. Gəlin keçək və bizə nə lazımdır uşaqlar? Bizə istədiyiniz rəngdə plastilin lazımdır. Mən qırmızı rəngi seçmişəm. Biz qırmızı rəngli plastilini kəsirik və əlimizlə qopardırıq. Ondan düz xətt düzəltməyə çalışırıq. Siz bilirsiniz ki, plastilini əldə isitsəniz, plastilinlə işləmək daha asanda olacaq. Uzadıram, uzun düz xətt edirəm. Mən lövhənin düz ortasında, hündürə yaxın
çəpəki formada, bak, biraz meyilli. Yapıştırdım. Düz koymadım. Yapıştırdım əyri. Sonra isə mən ikinci düz xəttimi düzəldirəm. Və yenə düzəltdiyim plastilin çubuğunu yuxarıdan birləşdirərək aşağıya doğru biraz çəpəki meyilli edərək yapıştırırım. Bizim plastilin ayı oxşamağa başlayıb, amma nəsə çatışmır. Bizə yenə plastilin lazımdır. A-nın kəmərini düzəltdik. Böyük A-mız hazırdır. Biz kiçik A-nı da hazırlayacağıq. Dairə edirik plastilindən və böyük A-nı yanında yapışdırıram. Baxaq görək, kiçik A-nın nəyə çatışmır? Kiçik A-nın quyruğunu yapışdıraq. Biz bugün öyrəndik hansı sözlər A səsi ilə başlayır. Və biz bugün öyrəndik ki, A hərfi necə olur? Biz böyük A hərfi ilə tanış olduq və kiçik A hərfi ilə tanış olduq. Sağ olun, dostlar.